Gəldi bir cavan oğlan idi. Dedi ki, mal əti donuz ətindən daha ziyanlıdır. Mal əti ümumiyyətlə yeməyə yararlı deyil. Çox ziyanları var. Xəstəliklərin çoxuna səbəb olur. Amma donuz o qədər də ziyan deyil. Dininiz niyə donuzu haram bilib, mal ətini isə halal? Deyim, mən dedim ki, sənə kim deyib ki, din onun ziyanına görə deyib haram, bunun xeyrinə görə deyib halal. Bunu ümumiyyətlə deyən olub belə bir şey. Deyir, bəs niyə? Deyir, hədislərimiz belə deyir ki, bəzi genetik xüsusiyyətlər ötürür insana yediyi ət və deyir, donuz əti yemin ki, qeyrətsiz olmayasınız. Belə bir söz deyir din. Məsələn, deyir, qoyun əti yiyəndə mehriban olur insan. Bu din deyir. Qoyunlar mehribandır axı. Onlardan o mehribançılıq xüsusiyyətini əxs edir.